Bilirsiniz, gəlin fərz eləyək ki, Azərbaycan da Ukraynaya və Gürcistana qatılıb, NATO-ya üzv olmaq üçün can atırdı. Talım, biz bu prosesə onlarla bir yerdə getdik. Siz bilirsiniz ki, nə Ukraynanı, nə Gürcistanı NATO bu günə kimi üzv qəbul etməyib. Və bu proses çox ağır gedir. Fərz eləyək ki, bizim üçün daha yüngül olardı. Və biz çox asadlıqla NATO-ya üzv olardıq. Ancaq bizim torpaqlarımız işğal altındaydı və biz NATO-ya müraciət eləsəydik ki, biz torpaqlarımızı azad etmək istəyirik, buna köməklik edin. NATO-nun daxilində bilirsiniz ki, konsensus prinsipi işləyir və NATO-nun üzvü olan bir çox erməni pərəst dövlətlər var. Elə Fransanı sadalayaq, elə ABŞ-ın özünü sadalayaq, Belçikanı sadalayaq, Hollandiyanı ya da Niderlandı sadalayaq. Onlar imkan verərdilər ki, Azərbaycanın bu haqq mübarizəsində beynəlxalq hüquq normalara əsaslanıb, onlar bizə dəstək versinlər. Güman etmirəm, onların hər birinin veto hüququ var idi və belə qərar da qəbul oluna bilməzdi. Ancaq yenə də gəlin fərz eləyək üçün belə bir qərar qəbul olundu. Yəni, Azərbaycan həm NATO-nun üzvü oldu, həm də Fransada, Belçikada, digər erməni pərəst dövlətlər də dedilər ki, yaxşı Azərbaycana dəstək olaq, bax, o Azərbaycanın işğal altında olan torpaqlarının azad olunmasında. Onlar bu işi kimə həvəl edəcəkdilər? NATO-nun cənub cinahına cavabdı olan Türkiyə. Yəni, onlar Türkiyədən bunu istəyəcəkdilər ki, sən Azərbaycana dəstək ol, bu məsələdə Azərbaycana köməkli elə. Elə belə əri və uzun yollarla niyə bu nəticəyə getmək? Biz birbaşa Türkiyədən artıq həmin o müqaviləni imzaladıq. Türkiyədən hərbi ittifakı biz yaratdıq. Və bütün dünya artıq bilir ki, Azərbaycana qarşı adımlar atmaq, Azərbaycana qarşı hücum etmək, onlar bunu Azərbaycanla təkə yox, Türkiyə ilə qarşı-qarşı olacaqlar. Və bu hərbi ittifak indi demək olsun Azərbaycanın təhlükəsizliyinə tam garantiya verir. Mən bu misalı dostlarıma, Ukrayna və Gürcistan ekspertlərinə çatdıranda, bu vaxtda danışanda onların həmişə maraqlı reaksiyası olurdu. Onlar deyirlər, biz də başa düşürük ki, biz çox uzun yolla getdik. Və o yolda hələ bilmirik, uğur qazanacaq, qazanmayacaq. Ancaq Azərbaycan isə rəsmən də olmasa, de jure da olmasa, de facto biz Azərbaycanı artıq NATO-nun üzvü sayırıq. Ona görə ki, NATO-nun ikinci ən güclü ordusu Azərbaycanın təhlükəsizliyinə qarant durur. Və bu da faktiki olaraq NATO-dan siz nə ala biləcəkdiniz, elə bu yolunda artıq iki tərəfli müqavilə ilə Türkiyədən artıq alıbsınız.